Paytaxtın Nəsimi rayonunda narkotik vasitələrin satışı ilə məşğul olan 9 nəfər saxlanılıb. Rayonun əsasən Kubinka, Şamaxinka adlanan və digər ərazilərdə narkotik vasitələrin və psixotrop maddə olan metamfetaminin, yəni patının dövriyyəsi və satışı ilə məşğul olan 9 nəfər əvvəllər məhkum olunmuş Zeynal Qarayev, Əhliman Məmmədov, Vüsal Əliyev, Bahar Bayramova, Rəşad Həsanov, Elnur Hacıyev, Mustafa Sariyev, Musa Əliyev və Natiq Ramazanov tutularaq istintaqa təqdim olunub. Onların üzərinə və evlərinə baxış zamanı külli miqdarda heroin, psixotrop maddə olan metamfetamin aşkar edilərək götürülüb. Saxlanılan şəxslər barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib.